190 manatlıq bir dəfəlik ödəmə ilə bağlı müraciətlərin qəbulu başa çatıb. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızının sözlərinə görə, dövlət başçısının göstərişi ilə bir dəfəlik ödəmə proqramının əhatə dairəsi 3 dəfə artırılmaqla 200 min nəfərdən 600 min nəfərə çatdırılıb. Bu günə dək onlardan 400 min nəfərinə bir dəfəlik ödəniş təyin edilib. Yaxın bir həftə ərzində isə qeydiyyatdan keçən hər kəsə bildiriş göndəriləcək. Bugündən etibarən artıq həm onlayn qaydada, həm də məşğulluq mərkəzləri ilə əlaqə saxlayaraq vətəndaşların qeydiyyatdan keçirilməsi, qeydiyyata düşmələri prosesinə də yekunlaşdırıldı, buna son qoyuldu. Artıq aprel ayı yekunlaşmaq üzrədir. Aprel ayının sonuna kimi ən uzağı may ayının ilk günlərinə artıq birinci ayın ödəmələri tam olaraq yekunlaşacaq və vətəndaşlara həm birdəfəli ödəmənin təyin edilməsi və yaxud da ki, imtina barədə SMS vasitəsilə bildiriş göndəriləcək. Müraciətlərə baxıldıqca nəticəsinə uyğun olaraq daha 200 min şəxsə də ödəniş ediləcək. Əgər işsiz statusu alanların sayı 200 min nəfərdən çox olarsa, qalanları da ictimai işlərə və ya digər aktiv məşğulluq proqramlarına cəlb olunacaq. Onların müvəqqəti məşğulluğunu təmin eləmək üçün bilirsiniz, ictimai iş yerləri yaradılıb, 90 min yeni ictimai iş yeri yaradılıb. Həmin şəxslərin ictimai işlərə cəlb olması istiqamətində tədbir görüləcək və yaxud da ki, digər aktiv məşğulluq tədbirləri var, hansı ki, Dövlət Məşğulluq Xidməti tərəfindən həyata keçirilir. Bura misal göstərmək olar özünü məşğulluq proqramı və yaxud da ki, vətəndaşlara mövcud vakansiya bankında, məşğulluq alt sistemində bilirsiniz ki, vakansiya bankı fəaliyyət göstərir, həmin vakansiya bankında olan mövcud vakansiyalar təklif olunacaq. Dost İş Mərkəzi vasitəsilə son günlərdə əlavə olaraq 18 min nəfər ödənişli ictimai işlərə cəlb olunub. Beləliklə, bu işlərdə çalışanların sayı 55 min nəfərə çatdırılıb.